Bir de səhər səhər qalxıram saat 7-də. Gedirəm suya dəyirəm, suyu rahlayıram, yonca suyu. Qayıt gəlib çay kürə yiyib, boyuna parırım, saat 1-də gəlirəm, çay kürə yiyib, gedirəm yenə suyu rahlayıram, gəlir saat 4-də qoyuna parırım. Bir də akşam saat 8-də gətirirəm qoyunu, sonra yenə gedib suya dəyirəm, rahlayıram. İşinizin bax budur mənim, sağ ol. Əymişəm, motor yox idi deyin, gecikmişəm, indi hal-hazırda sulamışam, yoncadır, bitirgi, 3-4 günü sulamışam. Buna yeri yoxdur, çünki qoyun qalınlıqdır, elə otdun çəkkal aparacaq, canavar aparacaq. Gələyə uşadır əsələ. Bəs bu qədər uşaqdan, nəvədən kömək yoxdur ki, məsələn? Hamısı təhsildir, hamısı şəhərdədir, hamısı oxur. Qoyunun ötürü mən uşağımı nəyə getirəm buraya? Qoyunu satıb qutarmaq olaram, uşağı savasız eləmək olmaz. Mənim rəhmətli Kərim babam, mənim adım Məhəmməd olub. O 125 il yaşayıb, ən güclü qoçaq kişilərdən biri olub. Öz mənim adımı dəyişdirib, öz adını Kərim qoyun mənə. Ona görə də dedi ki, mən qədər yaşasın, mən qədər də dövran sürsün, mən qədər kimi də qoçaq olsun. Bu neçə yaşıdır vardı onda? Burada deməli 63 olanda 21 yaşında. O vaxtı mənim 8 uşağım var idi. Bakıda mənim bir gənc tamaşaçı da teatrında Mamed Əlizadə artist dostum var idi. Bir dənə qızı var idi. Bir də yoldaşı ilə gəlmişdi bizə Zaporojinlə. Gəldi deməli axşam qaldı bizdə. Baxdı ki, 8 uşaq hamısı cüvoy, sağlam, bunun da bir uşağı zəif. Qayıtdı mənə sual verdi ki, yollaşı, Suana xanım, nətər olur, sənin 8 uşağın yaxşıdır, cüvoydu, amma bizim bir dənə uşağımız var, sürsən canı çıxar. Dedim ki, siz Nizami Könət Dərətlərində 3-cü mərtəbədə olursunuz, 28 aprel may küşəsində. Amma mən səhər-səhər yığ ötürürəm kürə, meşiyə. Büyürtgəndən, moruqdan, çiyələkdən, tutdan yeyirlər. Axşam plyajda da çimirlər, körün qalanda. Axşam olanda siyahıyla gedirəm, meşəyinə dururam, çağırıram, siyahıyla oxuyandan sonra gəlirlər. Ona görə mənimki sağlandı, sizinki zəyəkdir. İndi bu sizin bu mənim 10-cu uşağımın uşağıdır. Çinlə, nasıl ne gəbirəm? Ne deyim dərmə qəfəcəm? Bunlar bacı qardaşdır. Bərd olsun. Dur biraz bərdə, əyə ustadır. Yo, evi yox, yaxşı. Nə deyəm? Məndə özün cavan saxlayır, özün qoruya-qoruya saxlayır. İndi deyir ki, sən Soçka gedəndə sən öyünü kim saxlayır? İşimi kim görürdü? Bu karxoz işini siz görürdünüz, bir qadır deyin. Öy, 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 o bir belə uşağın öyün, külfətin. Ona pul çəkdirirlər. Ancaq o pulu götürürdü, heç mənim də xəbərim olmurdu. Gedirdi, ayrı yerdən götürürdü pulu. Gedirdi, çıxıb gedirdi Bərdən ayına bir iş adına. O işi orada qoydu özü, nə bilim, haralara, dəyirdi, gəzirdi, vaxtında da çıxıb gəlir. 63-də bəyətləri mənə qədi qoydular, ailə tərkibi çox olduğuna görə. Sonra 68-də fiyabı pedagojinsin Zərdabadını, gəncə pedagojinsinə fiyabı girdim. Oradan 69-da deməli tarih sesiyasında məni bura müəllim qoyurlar. Bir də məktəb yox idi. 4 sinif paralel. 1, 3, 2, 4. 2 dənə paralel sinif idi. 2 sinədə müəllim yox idi bu da. Mənim bir qədikdən müəllim oldu. Müəllim dərs deyildi. Məktəbə gəlmiş bir dənə siz idiniz? Bir dənə məktəb, bir göz otağı idi. Deməli, kərpiçdən. O da iki sinir dərs deyilir. Bir ilə üçə səhər-səhər, iki ilə dördə gün orta.